Salamlar əziz ingilis sevər. Bayramlarınızı təbrik edirəm. Siz də öz yaxınlarınıza və sevdiklərinizə ingilis dilində bayram təbrikləri göndərmək istəyirsiniz. Gəlin mən bu gün sizə bir neçə nümunəni göstərim. Happy Novruz, Novruz bayramınız mübarək. May this Novruz bring you happiness and prosperity. Bu Novruz sizə sevinc və bolluq gətirsin. Let the light of Novruz fill your heart with warmth. Qoy Novruzun işığı ürəyinizi öz istisi ilə doldursun. Let's celebrate the arrival of spring together. Gəlin yazın gəlişini birlikdə qeyd edək. May your life bloom like the flowers of the spring. Həyatınız yazın çiçəkləri kimi açılsın. Let's share happiness, joy and love this Novruz. Bu Novruzda sevinci, məhəbbəti və xoşbəxtliyi birlikdə paylaşaq. Let this holiday bring you closer to your loved ones. Bu bayramın sizi sevdiklərinizə daha da yaxınlaşdırmağını diləyirəm. Enjoy every moment of the holiday. Bayramda hər anın dadını çıxardın. As nature awakens, may your love blossom with happiness. Təbiət oyanarkən həyatınız da sevinc və xoşbəxtliklə çiçəklənsin. Spring is here, so is the time for new beginnings. Yaz gəldi, yeni başlanğıcların zamanıdır. Wishing you a new start with spring breeze. Yazın təravəti ilə mən sizə yeni bir başlanğıc diləyirəm. That's all, bugünlük bu qədər. Ümid edirəm bu mesajlardan istifadə edə biləcəksiniz. Happy Novruz to everyone.